Bismillahirrahmanirrahim. Ramazan ayı mübarək aydır. Bağışlanmaq aydır. Tövbə aydır. Ramazan ayı ibadət və dua aydır. Peyğəmbərimiz sallallahu aleyhi və səlləm hədislərin birində belə buyurur. İzə daxalə Ramazan, futtihət əbvabul cənnə və gulliqat əbvabun nər və sülsiləti şəyatin. Ramazan ayı girdikdə cənnətin qapıları açılar. Cəhənnəmin qapıları bağlanar. Şeytanlar isə zəncirlənər. Yəni, bu ay cənnəti qazanmaq istəyən ibadət edər, dua edər, cənnəti qazanar. Cəhənnəmdən uzaq olmaq istəyən isə dua edər, tövbə edər və cəhənnəmdən uzaq olar. Həmçinin şeytanın vəsvəsələrindən və şeytanın verdiyi pis fikir və düşüncələrdən uzaq olmaq istəyən də bu ayda bu əmələ müvəffəq olar.